Biz gəlirik bu dünyaya, ayaq tutub yeriməyə tələsirik. Kəkələyib söz deməyə, dayazlıqdan dərinliyə tələsirik. Şən uşaqlıq qayğısına dönə-dönə tələsirik. Cavanlığın hərarəti sönə-sönə tələsirik. Bu dağlardan karvan keçər, dölü-dölü duman keçer. Bu dağlardan karvan keçer, dölü dölü duman keçer. Ömrümüzden aylar iller, yaman geler yaman keçer. Ömrümüzden aylar iller, yaman geler yaman keçer. Aman dağlar, aman dağlar, amansızdı zaman dağlar. Aman dağlar, aman dağlar, amansızdı zaman dağlar. Bir de geri dönmeyecek ömrümüzde öten çağlar. Bir de geri dönmeyecek ömrümüzden öten çağlar. Zirvelere yol getmeyle ucalsak da tələsirik. Oğul uşaq büyütmekle ucalsak da tələsirik. Arzuların kanadında süzə-süzə tələsirik. Ümidlərin deryasında üzə-üzə tələsirik. Bu dağlarda yerlər əsər, leysan tökər güllər əsər. Bu dağlarda yerlər əsər, leysan tökər güllər əsər. Ne üçün belə qərar tutma, ömür kaçar gün tələsər. Ne üçün belə qərar tutma, ömür kaçar gün tələsər. Aman dağlar, aman dağlar, amansızdı zaman dağlar. Sızdı zaman dağlar. Bir de geri dönmeyecek ömrümüzden öten çağlar. Bir de geri dönmeyecek ömrümüzden öten çağlar. İster koca ister cavan, heç görmedim bir yol soran, deyen yoktu bu dünyadan. Hara bile tələsirik, hara bile tələsirik, hara bile tələsirik. Dağdan çok yadırsan Deneboğlu, dağların qadını hardan bilirsin? Çəmənin şeyhinə batmamsan sən, dağların qadını hardan bilirsin? Sən kəhliyin söylə, kəkilin görmüsən? Sən əliyin söylə, səkilin görmüsən? Uzaq başı, dağın şəklin görmüsən?
Uzaq başı dağın şəklin görüm sən, dağların qədrini haradan bilərsən? Bilirsən mi nədir qoyun qulağı? Nədir qaz ayağı, dəvə qulağı? Nə yemlik yemsən, nə quz qulağı? Dağların qədrini haradan bilərsən? Azmısan mı sən dağlarda bir yolu? Döyüklü başına qar, yağış dolu. Üstünü cırıf mı böyürkən kolu? Üstünü cırıf mı böyürkən kolu? Dağların qədrini haradan bilərsən? Bəlkə də bilmirsən nədir baldırğan, nədir keçidiran ya danaqran, nədir bildanadan, gəlin alladan. Dağların qədrini haradan bilərsən? Düşmüsən mi sən dağlarda bir selə? Görmüsən düşəndə təliyə dələ, incimə sözümdən incimə lələ. Dağların qədrini haradan bilərsən? Məclis qurubsan mı bulaq başında, çəməndə yatmısan papaq başında, gecə uzanmısan çardaq başında. Dağların qədrini haradan bilərsən? Yaman bir cürəsən, laf bir təhərsən, baxışın ögeydi, yaman zəhərsən, baxıb xankiyə biz-biz gülərsən. Baxıb xankiyə biz-biz gülərsən, dağların qədrini haradan bilərsən? Dağların qədrini haradan bilərsən? Hay səhlən vətənlərim, dağların qədrini hər adam bilə bilməz. Dağ qədir bilənlərin qadasını almaq istəyirəm və arzu edirəm ki, inşallah sizlərlə ulu göyçəmizdə, Qərəl əyazımızdə, doğma Qarabağımızda və mənim ana yurdum Zəngəzurumuzda görüşək. Bax elə bu ümidlə də, bu arzuyla da sizlərlə sağolaşıram. Sağ olun.